Kələm dolması Azərbaycan mətbəxinin ən sevilən və doyumlu yeməklərindən biridir. Xüsusilə payız-qış mövsümündə süfrələrin ən əsas və populyar yeməklərindən sayılır. Ağ kələm yarpaqları əsasən mal, quzu və quyruq qarışığından ibarət. Ən əsası pomidor və tomat sosunun xüsusi dadı olur. Bilirdinizmi, dünyada xüsusilə kələm dolmasına bənzər neçə çeşiddə yemək mövcuddur. Balkan mətbəxinin sarması kələm dolmasına xüsusilə bənzəyir. Lakin Azərbaycan üsulu kələm dolmasında ədviyyat və göyərti balansına görə daha aromatik və fərqli olur. Bəzi rayonlarımızda kələm dolmasında noxud da xüsusi predmet kimi qatılır. Bəs sizcə kələm dolmasına noxud qatılmalıdırmı? Rəylərdə bunu zəhmət olmasa bizimlə bölüşərsiniz. Qeyd eləyək ki, hazırda kələm dolması üçün sos və xüsusi yeməklərimizi hazırlayacağımız premium çuğun tavalarımız mağazamızda Ramazan ayının dostu kampaniyasındadır. Məhsulun üzəri pakritiyası alov və ocaq istiliyinə davamlıdır, qəti şəkildə ərimir. İç pakritiyası yeməkləri yandırmaqdan, yapışdırmaqdan və qazanı paslanmaqdan qoruyur. Siz də əldə eləyərək möhtəşəm kampaniyadan yararlanıb öz bayram süfrələrinizdə və qonaqlarınızın qarşısına xüsusi təamları premium qazanlarda bişirərək servis edə bilərsiniz.